həmi bizə lazım idi. Həmi də elə vətənə lazım idi elə oğul. Vətənə lazım inqilabın yaratdığı və yaşatdığı tarix. Qoy vətən sağ olsun, vətən qoy başın həmişə oca tutsun. Vətənin başını ucaldan oğlun düşmən qarşısına çəkdiyi qorxu səddi. Həqiqətən də inqilab düşməni çəpər oldu. Düşmənə çəpər olub, ölümün ən alisi ilə tanrıya qovuşan kapitan İnqilab Quliyev. Evlad ikisinə barışardım və barışıram da, ancaq dost ikisinə dözəmdir. İnqilab mənimlə yaxın dostum oldu. Bir şəhidin əbədiyyət dastanı 4 aprel.